Trump'ın tərəfdarları Amerika Birləşmiş Ştatları Konqresinin binasına daxil olublar. Minlərlə insan Vaşinqtonda Amerikanı xilas et şüarı altında keçirilən mitingə toplaşıb. CBC məlumat yayıb ki, polis ABŞ Konqresinin binasındakı nümayişçiləri dağıtmaq üçün gözyaşardıcı qazdan istifadə edib. Etiraz aksiyası zamanı atışma baş verib. Bir neçə polis əməkdaşı xəsarət alıb və iştirakçılardan 4 nəfər ölüb, 52 nəfər isə saxlanılıb. ABŞ-ın yeni seçilmiş prezidenti Joseph Biden Twitter hesablarından qarşı durma ilə bağlı xalqa təcili müraciət edib. O, Trump'dan televiziyaya çıxmağı və Kapitoliyanın mühasirəsinə son qoyulmasına çağırış etməyi tələb edib. ABŞ lideri Twitter hesabında etirazçılara müraciət edərək onlardan sülhə riayət etməyi və zorakılığı dayandırmağı xahiş edib. Eyni zamanda Trump tərəfdarlarına müraciət zamanı 2020-ci il seçkilərini heç vaxt qəbul etməyəcəyini və bununla bağlı güzəştə getməyəcəyini deyib. But we can't play into the hands of these people. We have to have peace. So go home. We love you. You're very special. Vaşinqton rəhbərliyi şəhərin mərkəzində etiraz və ixtişaqlar fonunda yerli vaxtla yanvarın 6-sı saat 06:00-dan 7-si səhər 06:00-a qədər komendant saatı tətbiq edib. Məlumata görə, yalnız xüsusi icazəsi olanlar, eləcə də fövqəladə hallar xidmətinin əməkdaşları küçəyə çıxa biləcəklər. Sosial şəbəkələr isə Trump'ın hesablarını bloklayıblar. Instagram'ın baş direktoru Twitter'da yazıb ki, biz 24 saat ərzində Instagram'da Prezident Trump'ın hesabını bloklayırıq. Facebook bəyan edib ki, Trump'ın Facebook'da bloklanması bir sutka davam edəcək. Həmçinin Twitter'da Prezidentin hesabını 12 saatlıq dondurub.